Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gəlin ayaq yoluna və hamama girərkən edəcəyimiz zikri öyrənək. Bizlər bu yerlərə daxil olarkən belə deməliyik. Bismillah, Allahın adıyla. Daha sonra isə Allahumma inni a'udhu bika minəl xubthi vəl xəbəyit. Allahım, mən sığınıram sənə erkək cinlərdən və dişi cinlərdən. İndi isə gəlin daha ətraflıca sözlərin mənalarına baxaq. Allahumma, ey Allahım, inni, həqiqətən mən, innəhu həqiqətən o deməkdir. İnnəhu, innəhum, innəkə, inni, əuzu, sığınıram, bikə, sənə, min, dandən deməkdir. Əl-xubus, əl-xubus, kişi cinsindəki cinlərə verilən addır. Xəbis sözü bu sözün tək formasıdır. Kişi pis cin deməkdir. Xubus isə cəm halında kişi cinlər deməkdir. Vəl-xəbəis və dişi pis cinlər. Xəbi isə dişi cin deməkdir. Xəbəis isə bunun cəm halıdır. Beləliklə, xubus və xəbəis kişi və dişi cinlərdən deməkdir. Quran-ı Kərimdə də bildirildiyi kimi, insanlar cinləri görə bilmirlər. Ancaq cinlər insanları görə bilirlər. Həmçinin cinlər də iki cür olurlar. İman gətirənlər və iman gətirməyənlər. Və pis erkək və dişi cinlər adətən təmiz olmayan yerlərdə yaşayırlar. Və bu cinlər o yerlərə gedənlərə də zərər verməyə cəhd göstərirlər. Tirmizinin rəvayət etdiyi hədisə əsasən, əgər biz ayaq yoluna və ya hamama girməzdən öncə Bismillah deyib daha sonra bu zikri etsək, bu zaman pis cinlərlə bizim aramızda bir sədd olar və onlar bizə zərər yetirə bilməzlər. Və Allahın izni ilə bu zikir bizə erkək və dişi cinlərin verəcəyi zərərlərdən qorunmağımıza kömək edəcəkdir. Bu dərslik də bu qədər. Daha çox dua və zikirlərin mənalarını öyrənmək üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın. Və səlamu aleykum.